Ermənistan Silahlı Qüvvələrinin 1988-ci ildən başlayaraq ölkəmizə hərbi təcavüzü nəticəsində Azərbaycan torpaqlarının 20%-i, Dağlıq Qarabağın, eləcə də ona bitişik olan 7 rayonun ərazisi işğal olunmuş, 700 min nəfərə yaxın həmvətənlərimiz öz daimi yaşayış yerlərindən məhrum olaraq məcburi köçkün düşmüş və Respublikanın 62 şəhər və rayonlarında 1600-dən çox obyektdə müvəqqəti məskunlaşmışdır. Ermənistan Silahlı Qüvvələrinin təcavüzü nəticəsində 20 min nəfər Azərbaycanlı həlak olmuş, 100 min nəfər yaralanmış, 50 min nəfər müxtəlif dərəcəli xəsarət alaraq əlil olmuşdur. Bunların 30%-dən çoxunu isə uşaqlar təşkil edir. O bizim ən balacamız idi. Onun yerində hər birimiz ola bilərdik. Qismət belə imiş. Allahın işini bilmək olmur. Bizim evdən çıxmağımız, bir yerdə gedib oynamağımız çox çətin məsələ idi. Ona görə ki... Ölüm halları, atışmalar valideynlərimizi narahat edirdi. Bir gün kəndimizdə hüzür düşdü. 63 yaşlı qoca Nərman dayını əkin sahəsində ermənilər öldürmüşdülər. Kənd cəmatı ham sonra getmişdi. Biz də uşaqlarla bu fürsətdən istifadə edib bir yerdə oynayırdıq. Uşaqlardan biri qayıtdı, dedi ki, gəlin gedək kəndin kənarında avtopark var. Onun həyətində gizlanpaca var. Elə də elədik. Gedib avtoparkın həyətində indiki kimi yadımdadır. Başladıq gizlənməyə. Ümid 20-yə qədər sayar saymaz atışma başladı. Birinci güllə ümidin qıçından. Başladı qışqırmağa, bizim əlacımız yox idi. Ümid qaç, ümid qaç! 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 Ümid heç bir yerə qaça bilmədi. Onda mənim 10 yaşım var idi. Düz o vaxtdan 16 il keçib. Amma hər bir şeyi xatırlayıram. Kəndimiz, evimiz... Köhnə məktəbimiz, uşaqlarla bir yerdə oynamağımız, hər şey dəqiq mənim yadımdadır. Həmin gün gördüm ki, bacımın gəlinciyi dar ağacından asılıb və gəlincikdən qan axır. Səhərə kimi qarmaqarışıq yuxular gördüm. Amma heç ağlıma gəlməzdi ki, Thank you.
məlum oldu ki, erməni və rus kəşfiyyatçılarının bizim əhalini qırmaq üçün bastırdıqları mina imiş. Və bacım o günü minaya düşdü. Elə qorxdum ki, qorxumdan mən ömürlük şikəst qaldım. O günlər getsin, bir daha qayıtmasın. Həmin günlər çox ağır günlər idi. Ermənilərlə ruslar uşaqdan böyüyə hamını qırırdılar. Kəndlərimiz dalbadal boşalırdı. Düşmən qoşunları bizimlə həmsərhəd kənddə idi. Həyatımız alt-üst olmuşdu. Məktəbə gizlənə-gizlənə gedirdik. Uşaqların və müəllimlərin əksəriyyəti məktəbə gəlmirdi. Çünki məktəbimizin yarısına qrad düşmüşdü. Rənanın vuran günü ana dili dərsi idi. Toğrul dərsini danışıb oturdu. Sonra uşaqlarla sinif otağından qaçdıq. Və mən Rənanı bir daha görmədim. O vəfat eləmişdi. Onu gecə ilə dəfn elədilər. Allah ermənilərə lənət eləsin. İndi onun 27 yaşı var idi. Biz oradan çıxanda uşaq idik. Ancaq mənim indi öz uşağım dünyaya gəlir. Biz tez-tez fermanın əyətində futbol oynayırdıq. Amma bu oyun axırıcı oldu. Deyirdilər ki, ermənilər güclü snayperçilər tutublar bizim əsgərləri vurmaq üçün. Həmin gün axşama dək evə qayıda bilmədik. Çünki Orxan ölmüşdü. O vaxtlar biz nə etdiyimizin məsuliyyətini dərk eləmirdik. Lakin indi müharibənin nə olduğunu çox yaxşı bilirik. Amma onu da bilirik ki, ermənilər dünyanın ən azğın millətidir.